Son 3 ildə təhsilimə daha çox önəm verdim, daha çox oxudum, əyləncələrdir, telefondur, televizordur, bunlara daha az vaxt sərf elədim. Biraz da səbirli oldum, bununla da nəticə topladım. Mən övladlarımın bu nəticəni toplamasında əmək keçən, zəhmət çəkən bütün müəllimlərə bir valideyn olaraq təşəkkürümü bildirirəm. Doğrudan da bu müəllimlər deyərdik ki, biz valideynlərdən daha çox əziyyət çəkib bu uşaqların üstündə və bugün onların çəkdiyi zəhmətin nəticəsidir ki, mənim övladlarım yüksək bal toplayıb ali məktəbə qəbul olub. Buna görə bir daha onlara təşəkkürümü bildirirəm.